Esselamu Aleyküm dostlar, hoş gördük sizleri. Bugün sizlerle yeni bir derste görüşürük. Bizim bugünkü dersimiz veyahut bugünkü videomuz Elşad Miri'nin bir iddiasına cevap olacak. Bildiğiniz gibi Elşad Miri Kur'an tercümelerinin səhv tercüme edildiğini ve orada olan bazı ayelerin həqiqi tərcüməyə, belə deyək, dəlalət etmədiyini iddia edir və özündən həmin ayələrə tərcümələr verir və onun düz olduğunu deyir. Bugün həmin ayələrdən biri Əl-Bəqərə surəsinin 61-ci ayəsi olacaq və həmin ayə içərisində bəzi kəlmələri öz kontekstindən, belə deyək, öz həqiqi mənasından çıxardaraq onlara məcazi bir məna verir, yəni tərcümə verir və deyir ki, tərcümə əslində sanki bu cür olmalı idi və haqlı olaraq suallar da verir. Həmin o suallar da cavablayacaq. Gəlin ilk öncə Elşad Miri'nin iddiasını dinləyək və yaxud izləyək. Ondan sonra inşallah davam edərik. Ən axırlarında Zəlikə bi'annahum kanu yakfuruna biayatillahi və yaqtuluna nəbiyyinə biğayri haqqin. Burada bir məsələ var. İki məsələ var. Biğayri haqqin. Eşitdiyiniz kimi Elşad Miri burada ayəni oxuyur. Deyir ki, ayə bu cürdür. Zəlikə bi'annahum kanu yakfuruna biayatillahi və yaqtuluna nəbiyyinə biğayril haqqi. Tamam. Problem deyil. Oxuyur. Lakin Elşad Miri üzündən oxuyarkən belə burada bir xətiyə yol verir. Əl-haqqi sözündə xətiyə yol verir. Əslində burada gördüyünüz kimi əlifləm artikli var və burada o tələffüz olunmalıdır. Nə üçün? Çünki ondan sonra hə, boğaz həsi gəlir və bu hə isə nədir? Qəməriyyə hərflərindəndir və burada əlifləm, yəni daha doğrusu bu ləm tələffüz edilməlidir. Yəni iki dəfə tələffüz edir və hər ikisində də xətiyə yol verir. Bu bir. Yəni mövzumuz bu deyil, lakin bir diqqət çəkmək istədik bunun üzərinə ki, yəni bilinsin ki, üzündən oxuyarkən belə burada xətiyə yol verdi. Özü də iki dəfə. İndi davam eləyək, görək nə deyir. Yəni haqsız yerə nəbiyyin, peyğəmbərlərin öldürülməsindən gedir söhbət. Tamam, super, möhtəşəm. Və yaqtuluna, deyir, öldürürlər. Yaqtuluna, öldürürlər. Bu harda idi? Məsələn, Bəqərə surəsinin 61-ci ayəsində. Baxın, indi sizin gözünüzün qarşısında açıram Bəqərə surəsinin 71-ci ayəsini. Yox, 71 deyildi. 61. Çox maraqlıdır bu günlərimdə. Belə veribdir bizim Azərbaycan elində. Bu, Mötəzədə yazıb da cəza. Onların Allahın ayələrini inkar elədiklərinə, yenə Mötəzə qoyub da Zəkəriyyə, Yəhyə və Şüeyb kimi peyğəmbərlərə haqsız yerə öldürdüklərinə görə idi. İndi burada belə bir sual çıxır. Haqlı yerə öldürülən peyğəmbər varmı? Yəni sualı eşitdiniz, gördünüz hansı sualdır. Burada ilk öncə demək istəyirəm ki, Elşad Miri'nin hal-hazırda istifadə elədiyi tərcümə Vasif Məmmədəli və Ziya Bünyadov tərcüməsidir. Mənaca tərcümə yəni. Və ayəni oxuyur və burada haqsız yerə sözünə ilişir. Yəni biğayril haqqı sözünə etiraz edir. Deyir ki, əgər haqsız yerə, yəni siz burada biğayril haqqı, əgər bu, belə deyək, iki sözün tərcüməsini haqsız yerə vermisinizsə, onda belə çıxır ki, haqlı yerə öldürülən peyğəmbərlər də var. Buna cavab əslində çox genişdir. Lakin mən bir neçə kəlmə ilə bitirmək istəyirəm bunu. Suala sual olaraq cavab verəcəm. Əgər irəlidə, yəni bu məsələ böyüyərsə, inşallah ayrıca bir video hazırlaya bilərəm bunun üçün. Quran-ı Kərim oxuyan və yaxud ərəb dilini bilənlər bilir ki, biğayril haqqi və yaxud biğayri haqqin. Bu iki kəlmə Quran-ı Kərimdə çox yerdə işlədilir. Lakin əl-haqqi sözü bəzi yerlərdə əlifləmli, bu gördüyünüz kimi, ekranda gördüyünüz kimi bu cür gəlir. Bəzi yerlərdə isə əlifləmsiz haqqin olaraq, yəni tənvin kəsralı formada gəlir. Bunun özünün ayrıca bir, belə deyək, izaha ehtiyacı var. Və nə üçün bəzi yerlərdə əlifləmsiz, bəzi yerlərdə isə əlifləmli gəlir? Yəni Elşad Miri'nin burada verdiyi sual izah edilməlidir, düzdür. Lakin Elşad Miri'nin burada qəsd etdiyi haqlı və haqsız mənasına gəlmir. İnşallah onu irəlidə, əgər ehtiyac olarsa, ayrıca bir video şəklində hazırlayacağıq. Və daha sonra onun ilişdiyi kəlmə burada yaqtuluna fiilidir. Burada tərcümədə öldürdüklərinə görə.
Yəni bu feil öldürülmək feilidir. Əslində həm bu ayə Musa əleyhissalamın öz qövmü ilə, yəni Bəni İsraillə belə deyək, arasında olan və yaxud onlar haqqında olan bir hadisəni bizə neyinir? Zikr eləyir və Elşad Miri burada həmin o Bəni İsrailin öz peyğəmbərlərini inkar etmələrini və öldürdüklərini, yəni bu öldürmək sözünə başqa bir məna yükləmək istəyir. İndi onun şahidi özünüz olacaqsınız və ondan sonra izah eləyəcəyik gerisini. İzləyək. Bu bir sual. İkinci sual. Ərəbcəsində burada yaqtuluna deyir. Yaqtuluna feili əgər əvvəlinə ləm ədatı gəlməyibsə, ləm gəldiyi zaman bu keçmiş zamanda və nəfi olaraq, yəni mənfi mənada. Məsələn, ləm yaqtul dediyi zaman öldürmədi mənasına gəlir. Amma ləm sözü yoxdursa, həmin o ədatı yoxdursa, yaqtuluna gəlirsə, bunun mənasını keçmiş zamanda verə bilmirsiniz. Deməli Elşad Miri nə deyir? Deyir ki, burada gördüyünüz bu yaqtuluna feili indiki zaman feilidir. Bəli, doğrudur, indiki zaman feilidir. Etirazımız yoxdur. Və deyir, əgər bu feilin önündə ləm, inkar və cəzm ədatı gəlmirsə, yəni ərəb dilini öyrənənlər bilir ki, ləm ədatı indiki zaman feilindən öncə gəlir və onun mənasını keçmişə götürür. Deyir, əgər bundan öncə ləm, cəzm ədatı gəlməyibsə, yəni nəf, yəni inkar ədatı gəlməyibsə, biz bu feili keçmiş zamana götürə bilmərik. Yəni onun mənasını keçmiş zamanda, keçmiş zaman kimi tərcümə eləyə bilmərik. Və bunu indi baxın nə ilə əsaslandıracaq və öz növbəmizdə biz inşallah buna cavab verəcəyik. Öldürdülər mənası verə bilmirsiniz. Yaqtuluna hal-hazırda, ingiliscəsində deyirlər present continuous tense. Yəni hal-hazırda indiki davam edici bir zamandır. Yəni hal-hazırda öldürürlər, yaxud öldürərlər, yaxud da gələcək zamanda öldürəcəklər mənası vermək mümkündür. Belə bir sual soruşdum ki, həmin vaxtı bu Quran ayəsi tərcümə olunanda ki, bu Peyğəmbərin dövründə gəlirsə, Məhəmməd Peyğəmbərin dövründə bu ayə gəlirsə, bu ayə gəldiyi zaman indiki davam edici mənası da başqa cür məna vermək mümkün deyilsə, o zaman onların Peyğəmbərləri öldürməsi mümkün idimi? Xeyr. Niyə? Çünki Məhəmməd Peyğəmbərdən başqa bir Peyğəmbər yox idi. Yaxşı, Məhəmməd Peyğəmbərdən başqa bir Peyğəmbərin gəlməsi mümkün idimi? Xeyr. Çünki nəyə görə? Əhzab surəsinin 40-cı ayəsinə görə də belə bir şeyin olması mümkün deyil. Çünki Peyğəmbərlərin sonuncusu olaraq, Məhəmməd Peyğəmbər olaraq qeyd olunduğunu özümüz şahid oluruq. O zaman yaqtuluna nədir? Deməli ki, Peyğəmbərlərin öldürülməyindən getmir. Bəs nə ola bilər? Qətlə sözünün orada cavabı tapılmalıdır ki, qətlə sözü nədir? Qətlə sözünün etibarsızlaşdırmaq, nüfuzdan salmaq mənası varmı? Baxırsınız ki, bəli, həqiqətən elə bir mənaları var. Ondan başqa digər bir tərəfdən bunun başqa bir məqamını yoxlayırsınız ki, yaqtuluna dedikləri zaman orada peyğəmbərlikdənmi gedir söhbət, yoxsa peyğəmbərlərdənmi gedir söhbət? Bəli, sualı eşitdiniz, nə sual verir? Deyir ki, ilk öncə başdan başlayacağım inşallah. Deyir ki, bu yaqtuluna feilinin önündə ləm ədatı yoxdursa, cəzm və nəfi ədatı yoxdursa, yəni inkar ədatı yoxdursa, biz bu feili burada, bu ayədə, gördüyünüz kimi ayədə tərcümədə öldürdüklərinə görə idi. Yəni idi. Kimi tərcümə eləyə bilmərik. Burada tərcümələrdə siz idi kəlməsinə rast gələcəksiniz və bu nə üçün tərcümə eləyənlər bunu veriblər. Yəni bu cür tərcüməni qeyd eləyiblər Quranın mənazı tərcüməsində. Haqlı olaraq da eləyiblər. Yəni bu tərcümədə problem yoxdur. Problem nədədir? İndi mən onu sizə deyəcəm. Və deyir ki, Peyğəmbər Aleyhissalatu vesselamın vaxtında bir peyğəmbər olmadığı üçün və ondan sonra da peyğəmbər gəlməyəcəyi üçün burada bunun tərcüməsini yaqtuluna, öldürmək mənasını vermək səhvdir. Əslində Peyğəmbər Aleyhissalatu vesselamın vaxtında bir peyğəmbər olmadığını və ondan sonra bir peyğəmbər gəlməyəcəyini, yəni hamı deyir. Yəni burada etirazımız yoxdur. Lakin bu feili öz əsli mənasından çıxarıb ona nüfuzdan salmaq və etibarsızlaşdırmaq mənasını yükləmək isə nədir? Xətadır. Niyə görə? Bunun bir neçə səbəb var. Səbəb nədir? Səbəb burada olan kənə feilidir. Elşad Miri burada kənə feilini belə deyək, gözdən çıxartdığı üçün, diqqəti ora çəkmədiyi üçün elə bilir ki, yaqtuluna feili
burada belə deyək, mənanı keçmişə götürmür. Lakin indiki zaman feili olmasına baxmayaraq burada keçmiş zaman qəsd olunurdu. Necə? Kənə feili ərəb dili qrammatikasını öyrənənlər bilir ki, naqis, nəsix feillərdəndir və naqis yəni odur ki, özündən sonra belə deyək, fail tələb eləmir. Nəsix odur ki, ümumi olaraq özündən sonra gələn, yəni mübtəda və xəbərin hökmünü dəyişir, özünə tabe eləyir. Yəni özündən sonra isim və xəbər tələb eləyir. Özündən sonra kənə feili isim və xəbər tələb eləyir. Və burada sizin diqqətinizi çəkmək istədiyim məqam odur ki, siz yakfuruna və yaqtuluna bu iki feilə fikir verirsəniz, görərsiniz ki, bu feillər quruluş baxımından ikisi də bir-birinə oxşuyur. Hər ikisi və bu feillərə ərəb dili qrammatikasında əl-əf'alul xamsətu deyirlər. Yəni bu feillər 5 feillərdən nədir? Biridir. Və bu feillər adlıq haldadır. Yəni raf halındadır. Raf halında olmasının əlaməti isə bu feillərin sonunda olan, bu hər iki feilin sonunda olan nun hərfidir. Nun hərfinin yəni sabit qalmasıdır. İndi mən sizin diqqətinizi burada bu ayənin erabına çəkmək istəyirəm. Gəlin bunun erabını birlikdə belə deyək, bu ayəni təhlil edək və görək Elşad Mirinin iddia elədiyi fikir nə dərəcədə doğrudur. Gördüyünüz kimi burada həmin ayənin belə deyək erabı var. İlk öncə kənə feili. Baxaq görə kənə feili nədir? Kənu təhlil edirik, deyir ki, yəni bu erab əl çatandır. Yəni internetdə yazsaz, belə deyək, axtarış versəz çıxacaq Quranın erabında. Yəni özünüz də oxuya bilərsiniz oradan. Təbii ki, ərəbcə bilirsinizsə. Kənə feilini burada erab eləyir. Deyir ki, fi'lun madin nasixun mebniyun aləd-dammi littisalihi bivavul cemaati. Deyir ki, kənə feili fi'lun madin nasixun. Keçmiş zaman feilidir və nəsixdir. Nəsix yəni mübtəda və xəbərin hökmünü dəyişən. Məbniyun bina edilib aləd-dammi. Dammə üzərində. Bu gördüyünüz bu dammə üzərində bina edilib. Nə üçün bina edilib? Littisalihi bivavul cemaati. Bu vavu, bu gördüyünüz vavun bura belə deyək, kişi cinsinin cəminə aid olan vavun bu feilə bitişdiyi üçün bu feil dammə üzərində bina edilib. Daha sonra həmin bu vavu, kişi cinsinin cəminə aid olan vavu izah edir. Deyir ki, və vavul cemaati damirun muttasilun məbniyun aləs-sukuni fi məhəlli raf'in ismu kənə. Deyir ki, bu vav, gördüyünüz bu vav, damirun şəxs əvəzidir, muttasilun məbniyun, bina edilmiş şəxs əvəzidir. Yəni, hərəkəsi dəyişməyən, bina edilmiş, hallanmayan şəxs əvəzliyidir. Aləs-sukuni, yəni sukun üzərində bina edilib. Fi məhəlli raf'in, raf halın, yəni adlıq halın yerində ismu kənə, kənənin ismidir. Yəni, kənə feili adətindəndir ki, özündən sonra bir isim və bir xəbər tələb edir. Burada kənə feilinin ismi nədir? Bu vavdır. Kişi cinsinin cəmini bildirən vavul cəmaə. Bu vavdır. Daha sonra, əgər burada kənənin ismi varsa, onun xəbərini də biz axtarmalıyıq. İndi keçirik yakfuruna feilinə. Yakfuruna. İndi yakfuruna feilini təhlil edir. Deyir ki, fi'lun mudari'un mərfu'un və aləmətu raf'ihi thubutun nuni li'ənəhu minəl əf'alil xamsəti. Deyir ki, yakfuruna feili fi'lun mudari'un mərfu'un. İndiki zamanda olan, belə deyək, adlıq halda olan indiki zaman feilidir. Və aləmətu raf'ihi və adlıq halda olmasının əlaməti thubutun nuni. Nun hərfinin, bu nunun burada sabit qalmasıdır. Li'ənəhu minəl əf'alil xamsəti. Li'ənəhu, çünki yəni yakfuruna feili minəl əf'alil xamsəti. 5 feildən biridir. 5 feildən biridir. Daha sonra bu 5 feilin içərisində olan, deməli bu gördüyünüz kimi bu feilin içərisində olan bu vavu təhlil eləyir, irab eləyir. Deyir ki, və vavul cəmaati, deyir bu vav, damirun muttasilun məbniyun aləs-sukuni fi məhəlli raf'in fa'ilun. Deyir ki, bu eyni ilə yəni həmin o yuxarıda deməli olan vavul cəma, yəni həmin o vavdır bu. Deyir ki, vav isə nədir? Bitişi yazılan və bina edilmiş, yəni dəyişməyən, sukun üzərində bina edilmiş və dəyişməyən nədir? Şəxs əvəzliyidir. Nəyin yerində? Fi məhəlli rafin. Yəni raf halın yerində bina edilir. Yəni sukun üzərində fa'ilun və faildir. Yəni faildir. Fail yəni işi icra edir. Daha sonra əsas məsələ bura. Deyir ki, vel cümlətu, el cümlətu yəni yakfuruna nəzərdə tutur. Fi məhəlli nasbin. Nasb, yəni təsirli halın yerində xəbəru kənə. Kənənin xəbəridir. Bizimki bura qədər. Yəni bizə lazım olan hissə bura qədər. Kənənin xəbəri. Yəni burada kənə feili naqis və nəsix feildir. Özündən sonra isim və xəbər tələb edir. Və bunun ismi dedik ki, yuxarıda olan nədir? Bu vavdır. Kişi cinsinin cəmini bildirən vavdır. Bina edilib. Və onun xəbəri isə nədir? Yakfuruna feilidir.
Yəni nasbalın yerində gəlmiş nədir? Yakfuruna feili. Bu cümlə isə nədir? Feili cümlədir. Ona görə burada kənənin xəbəri feili cümlə gəlib. İndi başqa bir şey diqqətinizi çəkmək istəyirəm. Qaydadır ki, ərəb dilində kənə feilindən sonra əgər onun ismi var, kənənin ismi var və onun xəbəri cümlə feili, yəni feili cümlə gələrsə, bu nəyi bildirir? Burada kənu yakfuruna, onlar inkar edirdilər. Yəni burada xəbər feili cümlə gəldiyinə görə bu hadisə davamlı baş verir. Yəni onlar nə edirdilər? Davamlı olaraq inkar eləyirdilər peyğəmbərləri. Və burada diqqətinizi çəkmək istədiyim məsələ, yəni bi ayətillah, yəni bu söz deyil və yaqtuluna feildir. Hansı ki Elşad Miri bu feilin üzərində durmuşdu. Burada fikir versəz, vav hərfi var və daha sonra yaqtuluna feili var. İndi bunu təhlil edirik, görək bu nə deməkdir. El-vavu, yəni bu vavdan söhbət eləyir. Harfu atfin məbniyun aləl-fəthi. Deyir ki, bu vav atf hərfidir, yəni bağlayıcıdır. Məbniyun aləl-fəthi, fəthə üzərində bina edilir. Gördüyünüz kimi burada bunun hərəkəsi nədir? Fəthədir. Və yaqtuluna, deyir ki, yaqtuluna feili isə fe'lun mudariyun merfu'un və alamatu raf'ihi thubutun nun li'annahu min al-af'al al-khamsati. Deyir ki, yaqtuluna feili adlı halda olan indiki zaman feilidir və adlı halda olmasının əlaməti isə bu feilin sonunda olan bu nun hərfidir. Çünki 5 feildən biridir. Yəni yuxarıdakı eni ilə yakfuruna feilinin i'rabı da burada keçərli, yəni təhlili. Və vavul cemaati, yəni bu feildə olan bu vav nədir? Damirun muttasilun məbniyun aləs-sukun fi məhəlli raf'in fa'ilun. Yəni vavul cemaati bitişi yazılan, bina edilmiş, yəni bitişi yazılan şəxs əvəzliyidir. Yəni sukun üzərində bina edilib. Fi məhəlli raf'in, yəni adlıq halın yerində fa'ilun nədir? Faildir. Faildir. İndi siz sual verə bilərsiniz ki, tamam, yəni biz bunu niyə görə indi hal-hazırda siz bizə deyirsiniz və yaxud bunu təhlil edirsiniz? Burada diqqətinizi çəkmək istədiyim burada məqam vav hərfidir. Bu atf hərfidir. Yəni bu bağlayıcı. Siz fikir versəniz, yakfuruna və yaqtuluna feilləri eyni feil növüdür. Yəni bunlar ikisi də bir-birinə oxşur və bu feilləri bir-birinə bağlayan vav bağlayıcıdır. Bəs buna niyə görə harfu atfin deyirlər? Yəni bağlayıcı niyə görə? Nəyi bağlayır burada? Yəni yaqtuluna feili burada vav bağlayıcısı vasitəsilə yakfuruna feilinə bağlanır. Avtomatik bağlanır. Və kanu yakfuruna və yaqtuluna. Onlar davamlı olaraq nə edirdilər? İnkar eləyirdilər və öldürürdülər. Mənasına gəlib çıxır. Yəni Elşad Mirinin burada iddia elədiyi, yəni burada əgər yakfuruna feili kənə feilinin xəbəri belə deyək, rolunda çıxış eləyirsə və mənası kənə feilinə görə keçmişə aid olursa, yəni yaqtuluna feili də vav hərfi, vav bağlayıcısı vasitəsilə yakfuruna feilinə bağlandığı üçün nə olur? Deməli, o da keçmiş zamana aid olur. Bu ərəb dili qrammatikasıdır. Bunu ərəb dili qrammatikasını bilənlər, yəni çox yaxşı bilirlər ki, yəni mən burada nə demək istəyirəm. Yəni Elşad Mirinin dediyi kimi, bu feil indiki zaman feilidir və bunun mənasını keçmişə vermək mümkün deyil. Belə deyək, iddiası kökündən, yəni yanlışdır. Çünki burada dediyimiz kimi bir feilin, əgər kənə feilinin xəbəri belə deyək, indiki zaman feili gələrsə və o halda nədir? Həmin feil kəniyə görə keçmişə aid olur. Çünki kənə bir hadisəni keçmişə götürür. Deməli, burada da yaqtuluna feili vav bağlayıcısı ilə yakfuruna feilinə atf olunub, yəni bağlanıb. Yəni bu qədər. Bu qədər, yəni Elşad Mirinin iddiası tamamilə burada yanlışdır və həmin bu yaqtuluna feilinə başqa bir məna yükləmək istəyir. Allah bilir niyyəti nədir onun, nə üçün belə bir şey iddia eləyir. Yəni ona aid əlində heç bir, yəni belə deyək, bir fikir və yaxud hansı bir sübut yoxdur. Lakin görünən odur ki, Elşad Miri yəni qrammatikanı hələ baş edib, belə deyək, sona çıxa bilməyib. Onun üçün qrammatikası çox zəifdir və bu kimi məsələləri bilmir. Yəni tövsiyə inşallah ki, belə bir şeyləri iddia eləmədən öncə araşdırsın və daha sonra öz fikirlərini kütləyə təlqin etsin. Sizin də əgər nəsə hər hansı bir əlavəniz olsa, inşallah bildirə bilərsiniz kanalımızın şərh bölümündə. Əgər nəzərimizdən qaçan və yaxud belə deyək bir şey varsa və yaxud sizin də suallarınız varsa, onları da irəlidə cavablayarıq.
Bugünlük bu qədər. İnşallah gələn dərsdə görüşərik. Esselamu aleykum və rəhmətullahi və bərəkatuhu.